Danışmağa çok genç vaxtından başlamışam radyoda. Rəhmətli Ənvər müəllim, Ənvər Əlibəyli, gözəl şair, ictimai xadim mənə deyərdi ki, əzizə, sən çox büyüşdə danışırsan. Necə yazırsan kitabda, necə kitabdan oxuyursan, o cür danışırsan, belə yaramaz, biraz təbii ol. O zamanlar mən yazdığım kimi danışırdım. Daha doğrusu, oxuduğum kimi danışırdım ədəbi dildə. İndi isə əksinə, danışdığım kimi yazırım. Yazmağa dedim çoxdandan hekayələrlə başlamışdım, ancaq ilk kitabım 63-cü ildə Natəvan adına hekayələr adı ilə çıxıb və mənim tarixə müraciətim də elə Natəvanla başlayıb, həmin hekayələrlə başlayıb. Amma mənə əsl mənada yazıcı şöhrətə əgər belə demək mümkünsə, gətirən Aləmdə Səsim Var mənim romanı olur. Ondan əvvəl mən bir dənə povest yazmışdım. Əllərini mənə ver. Müasir həyatdan idi. Apardım Azərbaycan jurnalına. Mərhum gözəl tənqidçi Cəlal Məmmədov dedi ki, qoq olsun oxuyaram, deyərəm sənə. İkinci dəfə gedəndə dedi ki, bir kəlmə də dəyişmədən çap edirəm. Başladım ağlamağa. Dedi, dəli qız, niyə ağlayırsan? Dedim ki, bilirsiniz, mən bu sözü neçə illərdir gözləyirəm. Bu mənim üçün çox əziz kəlmə. Thank you.